Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Meyxanacı Ağamirzə Məmmədov dünən vəfat edən xalq artisti Avtandel İsrafilovla bağlı xatirələrini bölüşüb. Bu barədə söz ustası olaya açıqlama verib. O, qarmon ifadçısı haqda bunları söyləyib. Avtandel müəllimlə çox xatirələrim var. Xeyli məclislərdə bircə olmuşuq. Bir dəfə efirdə çəkilişdə idik. Mən də meyxanacı həmkarım da köynək giymişdik. Bizi çağırdı, dedi ki, bundan sonra çəkilişlərə kostümdə gələcəksiniz. Allah rəhmət etsin, çox gözəl insan idi. Ona zəng etmişdim, dedi, yaxşılaşım, yığışacağıq, gözəl məclis keçirəcəyik. Musiqiçilər, meyxanacılar orada olacaq. Tarixdə qaldı, həyatdır, nə etmək olar? Əzizlərinin başı sağ olsun. Allah rəhmət eləsin.